Həbsdə olan meyxanaçı Rəşad Dağlının adına ötən gün vəfat edən Hacı Şahin Həsənlinin məzarı üzərinə əkil göndərilib. Pravdas xəbər verir ki, bu barədə meyxanaçının oğlu Yusif paylaşım edib. Allah rəhmət etsin Hacı Şahin əmi. Atam gələ bilməsə də çox kədərləndi. Qeyd edək ki, ilahiyyatçı Hacı Şahin Həsənli martın 2-sində səhər saatlarında ürək tutmasından vəfat edib.